Ölkədə nəyi, necə və nə vaxt etməyi bildiyini deyən adamın növbəti Qarabağ sərgüzəşləri. Bəs müxalifət lideri Əli Kərimli bu haqda nə deyir? Dinləyək. Siz heç bilirdiniz ki, azad edilmiş Qarabağ ərazisində hazırda ən vacib təxirə salınmaz iş Zəngilanda Konqres mərkəzi tikməkdir? Çətin ki, biləsiniz. Etiraf edirəm ki, mən də bilmirdim. Ancaq İlham Əliyev bilirmiş. Çünki bu ölkədə nəyi, necə və nə vaxt etməyi yalnız o bilir. Biz nə vaxt, nəyi edəcəyimizi yaxşı bilirik. Ona görə də hələ evlərin, sosial obyektlərin tikilmədiyi Zəngilanda nəhəng Konqres mərkəzi tikdirir. Gedib tikintisi ilə də tanış olub. Zəngilanlıların bütün problemləri həll olunduğuna görə, indi İlham Əliyev Zəngilanda 2,2 hektar ərazidə 605 yerlik Konqres mərkəzi, yanında da 240 yerlik restoran tikdirir. Biz də sadə lövhcəsini elə bilirdik ki, azad edilmiş Qarabağ rayonlarının hamısı, eləcə də Zəngilan üçün daha vacib insanların evlərini tikməkdir. Əhalinin qayıdışı üçün məktəblərin, xəstəxanaların tikintisi, iş yerlərinin yaradılmasıdır. Ancaq sən demə, insanların yaşamadığı və bu gedişlə hələ uzun müddət yaşamayacağı Zəngilan üçün ən vacib aeroport imiş, sonra da Konqres mərkəzi. Bəs yurd yuvasından didərgin düşmüş Qarabağlıların evlərinə qayıtması necə olacaq? Ona əlbəttə ki, tələsən yoxdur. Əvvəla ona görə ki, böyük tikintilər çox sərfəlidir. Hələ Qarabağa 100 nəfər qayıtmayıb, ancaq 6,5 milyard manatı artıq büdcədən silə biliblər. Deməli, bu böyük tikintilər mərhələsini maksimum uzatmaq lazımdır. İkincisi, əhali Qarabağa qaytarılmasa da, dırnaqarası zəhmətkeş ailə hakimiyyətinin qayğısı nəticəsində torpaqlar boş, istifadəsiz qalmır. Hamının əvəzinə özləri əkib, biçib, ofşor hesablarını doldururlar. Tələsən yerləri də yoxdur. Çünki onlar da bilir ki, xalqımızın böyük hissəsi siyasətlə məşğul olmur. Özümüzü də elə aparırıq ki, o talan edilən sərvətlərin də, puç edilən insan talələrinin də bizə dəxli yoxdur. Onlar da bu fürsətdən maksimum istifadə edirlər. Necə deyərlər, yeməyənin malını yeyərlər. Haqqını tələb etməyənə də haqq verməzlər.